İmam Hüseyn əleyhissalamın xütbələrindən. İmam Hüseyn əleyhissalam Kərbəla meydanında qılıncına söykəndiyi bir halda və yüksək səslə belə buyurdu. Sizi Allaha and verirəm. Deyin görüm, məni tanıyırsınızmı? Onlar dedilər, bəli, sən Allah rəsulunun övladı və nəvəsisən. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Cəddimin Allahın rəsulu olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Anamın Fatimə binti Məhəmməd olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Atamın Əli ibn Əbu Talib əleyhissalam olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Nənəmin bu ümmətin qadınları arasında ilk iman gətirən qadın olan Xədicə binti Hüveylid olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Deyin görüm, şəhidlərin ağası Həmzənin atamın əmisi olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Cənnətdəki Cəfər Təyyarın əmim olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Mənim əlimdəki bu qılıncın Allah rəsulunun qılıncı olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Başımdakı bu əmmamənin Peyğəmbərin əmmaməsi olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, sizi Allaha and verirəm. Əli ibn Əbu Talib əleyhissalamın ilk müsəlman olduğunu, hamıdan alim, səbirli və hər müsəlman kişi və qadının mövlası olduğunu bilirsinizmi? Dedilər, bəli, bilirik. İmam Hüseyn əleyhissalam buyurdu, elə isə, niyə mənim qanımı tökməyi halal bilirsiniz? Halbuki, qiyamət günü atam Kövsər hovuzunun başında duraraq, bəzi şəxsləri susuz dəvənin sudan qovulduğu kimi qovacaq. Qiyamət günü həmd bayrağı onun əlində olacaqdır. Dedilər, bütün bunları bilirik. Lakin sən susuz bir şəkildə ölümü dadmadan səndən əl çəkən deyilik.